Salam əziz xanımlar, kanalıma ve yeni videoma hoş geldiniz. Bu videomda sizlerle Trendyol siparişlerimi paylaşıram. Həmçinin də uşaqlara bir iki yem almıştım. Həmin videonu da bu vloguma yerleştirmişim. Daha sonra evimizi Ramazan için bəzədim. Tabii ki Ramazandan əvvəl çektiğim videodur. Sadəcə biraz paylaşmaqda gecikmişim. Artık Ramazan ayı daxil olub. Yenə də sizinlə paylaşmaq istədim bu vlogumu da. İnşallah beğenirsiniz. Süfrələr gördüyünüz kimi 4 ədəddir. Bunların sadəcə ikisi mənimdir. İkisi isə Eltimindir. Biz bir yerdə sipariş etmişdik. Qiyməti səhv etmirəmsə bir dənəsinin 15 manat idi. Ancaq daha dəqiq təkrarən Trendyolda baxıb bura yerləşdirərəm. Həm qiymətini, həm linkini istəsəz oradan baxa bilərsiniz. Biz çox bəyəndik. Yəni o qiymətə görə məncə çox yaxşıdır. Sevərək də istifadə edirik. Bircə bazara getmişdik. Uşaqlara bayram için belə geyimlər aldım. Bunu araz almışam. Şalvardı. Belə. Bu da köynəyi də arazın. Şalvarı isə mehri almışam. Belə geniş, bol forması var. Materialda cins deyil. Yumuşaq belə bir materialı var. Yəni uşaq üçün rahatdır da geyinmək. Bu da Mehrinin köynəyidir. Şalvarı ilə belə uyumlu eləməyə çalışdım biraz. Bunlarsa Mehdinin köynəyi və şalvarıdır.
Bunlar da çıxa-çıxda belə tələm-tələsi hərəsindən biraz götürdüm. Başqa nə qalıbsa onlar da indi marketdən alınar. Sonra ya da ki yoldaşım haçan getsə pazara tərəf yenə alar. Kişmişləri azaldım, çünki bizdə kişmiş yeyilmir. Sadəcə belə süfrəyə qoyuram ki, olsun süfrədə. Bunu şirniyyat üçün aldım. Paxla, şəkər bura. Şəkər buranın içliyini hazırlamaq üçün lazım olacaq ona görə. Sonra belə ləpə qabı aldım buta formasında. Eləmə arası, arası eləmə. Bu ləpə qabını 5 manat aldım. Bu birləri isə bilmirəm. Belə çəməndi, süni çəmən. Sonra belə qoz fındıq yığmaq üçün kisələrdi. Bunlardan evdə var idi. Ona görə azaldım. İkini aldım. Evdəki başqa rəngdi. Bir də bu rənglərindən götürdüm. Bir də belə bunlardan aldım. Səmənin üzərinə qoymağa. Bir də Mehriyə bunu aldım. Məktəbdə, yəni bayram həftəsi olacaq, ona görə məktəbə taxar deyə aldım. İki dənə də belə bu çiçəklərdən götürdüm. Evimizi Ramazan öncəsi dərinləməsinə bir təmizlədik. Uşaqlarla bir yerdə yuxarıları təmizləmişdik, qalmışdı aşağılar. Aşağılarda dünən təmizlədik qonaq otağını. Təmizləyəndən sonra da belə Ramazan bəzəklərimiz var idi. Onları gətirdim, astım bura. Bunları keçən il trendi yoldan almışdıq. Keçən il də asmışdıq. Ramazan bitəndən sonra götürdüm, saxladım. İndi bu il təzədən çıxarıb belə astım.